İdmansı kariyerasında bir dəfə də olsa ringi məğlub tərk etməyən Amerikalı peşəkar boksçu Travil Mizyon 24 yaşında avtomobil qəzasında həyatını itirib. Big Az Oxaza istinadən xəbər verir ki, gənc idmançının idarə etdiyi avtomobil əks yola çıxaraq Honda Pilot markalı minik maşını ilə toqquşub. Peşəkar boksçu aldığı xəsarətdən yerindəcə keçinib. Honda Pilot avtomobilinin 61 yaşlı sürücüsü də xəstəxanaya aparılarkən yolda vəfat edib.